Amerika Birləşmiş Ştatlarının Ermənistandakı səfirliyi etirazçılara çağırış edib. Bu barədə səfirliyin sosial şəbəkə hesabında paylaşım edilib. ABŞ səfirliyi bildirib ki, paytaxt İrəvanda davam edən nümayişləri izləyirlər. Biz etirazçıları zoracılıqdan qaçmaqla sərbəst toplaşmaq hüququndan məsuliyyətlə istifadə etməyə çağırırıq. Demokratik proses siyasi mübahisələri həll etmək yoludur. Biz həmçinin hüquq mühafizə orqanlarını vətəndaşların ifadə və sərbəst toplaşma hüquqlarını müdafiə edərək asayişi qorumağa və nümayişləri işıqlandıran jurnalistlərlə bağlı prosedurların pozulmuş ola biləcəyi insidentləri araşdırmağa çağırırıq, deyə ABŞ səfirliyindən bildirilib. Qeyd edildik ki, iyunun 12-sində axşam saatlarında Ermənistanda parlament binası qarşısında toqquşmalardan sonra 101 nəfər həkimə müraciət edib. Onlardan 85 nəfər xəstəxanadan evə buraxılıb, 16 nəfər isə müşahidə altındadır.